şəhərdən bir qızı Abşeron dənizi. Sən mənim ağlar gözüm, ağla qalan fil ağla. Kərbələ qan çölələ, Puçran qan çölələ, Nazənin incilələ, ağla qalan fil ağla. Qərənfil şəhid qanı, ağla qərənfil ağla, ağla illət meydanı, ağla qərənfil ağla. Ağla ürək baş ağrısın, ümün gözə baş ağrısın, ağla dağlar yumuşaqsın, ağla qərənfil ağla. Tək gəlmiş şiirlərə, bu ağaçsız ərcərə, tarəsiz ərcərə, ağa gələn fiyara. Zamanlara qeydirə, tatlar atın qoydular, damın içi qoydular, ağa gələn fiyara. Bu bədənsiz qolala, uçsan yollala, bol yansız qollala, axı, axı qarşı axıla. Gülə gülə, qan axıl donun gülə, qarşıya yola qay, düşmənə gülə gülə, ağa qarşıya qa. Zəq mənzil əzir yol, yoldu yol, ələdi yol. Şəhidlərə bacı öl, ağla qərənfil ağla. Cavanlara qıydılar, saqlı axta qoydular, qanı içib doydular, ağla qərənfil ağla. Qərənfillər qoşadı, ikisi baş başadı, sizdə qalan günlər qərənfillər yaşadı, ağla qərənfil ağla. Günahsız qanlara, bu dedilmiş canlara, bu cansız cavanlara, ağla qərənfil ağla. Hər yerdə deyirsin, Abşeron qan dənizi, sən mənim ağla görürüm. Allah'a emanet.